Salam, xoş gördük Azad TV-nin istəkli tamaşaçıları. Azad TV Güney Azərbaycanın müstəqil televiziya kanalıdır. Yəni sizlərin hər birinizin söz deyə biləcəyi bir kanaldır. Bildiyiniz kimi son günlər, bugün Orta Doğuda gedən siyasi proseslər və onun Güney Azərbaycana mövzusunda siyasi mülahizələr, fikir yürüdülən bir silsilədən görüş keçirdik. Bu silsilədən olan 10 nəfər çıxışçımız dünyanın müxtəlif yerlərindən qoşulub, suallarımıza cavab verdilər və öz fikir və nəzərlərini bu mövzu ətrafında sizinlə bölüşdülər. Bugünkü proqramımız isə həmişəkindən bir qədər fərqli olacaq. Ona görə ki, bugünə qədər olmuş 10 çıxışçının söylədiyi fikrə hüquqşünas Salih bəy Kəmranı nəzər söyləyəcək. Salih bəy, sizi xoş gördük. Xoş gördük, Elcə xanım. Bəli, qeyd etdiyimiz kimi, bugünə qədər olmuş çıxışlara sizin münasibətinizi biləcək, daha doğrusu ortaya doğmuş münaqişəli sualları istəyirik ki, siz aydınlaşdırasınız. O suallardan biri belədir. Deyir ki, Azad TV-nin bir qonağı dedi ki, kürdlər əslində Kərkükə qurtuluşçu kimi girmişdilər. Onlar Kərkükü xilas etdilər. Siz necə düşünürsünüz? Həqiqətdə mi kürdləri xilaskar kimi qələmə vermək olar? Birinci təşəkkür edirəm bu imkanı yaratdınız və bu bir həftədə ya 10 gün içində çox yaxşı fikirlər söyləndi bu məsələ üçün. İstər mən onunla bəhsindən müvafiq olam və ya bəhsindən müxalif olam. Hər halda bir imkan, bir şərait yarandı ki, az da olmuş olsa, az imkanlarla bir böyük kəsimə biz yetişə bilək və sözümüzü çatdıra bilək. O baxımdan çox ciddi bir addımdır, yəni əhəmiyyətli bir addımdır. Amma bu iki sorunuza gəlincə, bəli, bir çıxışçımız demişdi ki, kürdlər olaraq xilaskar kimi gəlmiş. Məncə belə bir şey yoxdur, çünki xilaskar bizim tarixdə, bizim dediyimizdə bir çox tarixdə xilaskar hərəkətlərə biz şahid olmuşuq. Nə cür xilaskarlıq edirlər? Məsələn, Birinci Dünya Savaşında bilirsiniz, Urmu, Xoy, Salmaz, hətta lap İrançı tarixçilərin yazdığına görə cümlədən Əhməd Kəsəbin 150 min ta 200 min nəfərə qədər orada Azərbaycanlı ermənilər və başqa onlara tay qruplar tərəfindən qətlam oldular. Və gedirdi ki, Azərbaycan bütünlüyü ilə, yəni o bölgədə boşatsınlar və insanları daha ondan böyük dəhşətli qətlamlarla qarşı-qarşıya gəlsin. O zamanki Osmanlının İslam ordusu Nuri Paşa komutanlığında gəlir və insanlara nəcat verir. Və ya həmin məsələ Bakıda ittifaq düşür və ya başqa yerlərdə misal vurmağı çox uzatmaq istəmirəm. İndi o dostumuz deyir ki, kürdlər olaraq xilaskar kimi gəldi. Əgər kürdlər olaraq xilaskar kimi gəlsə, yəni xilaskarın vəzifəsi budur ki, xilas etdiyi teritoriyada heç bir iddiası olmaya. Amma kürdlər, orada iddiaları var, kürdlər oranı təsərrüf eləyib. Hətta Barizanı deyir ki, 140-cı maddə icra oldu. Yəni nə demək? Yəni bu ki, bura Kürdistanın oldu, bitdi, getdi. Orada xilaskarlıq hərəkəti yox. Məncə bir oportunist hərəkət oldu və mərkəzi dövlətin titrəməsi ilə, zəifləməsi ilə Kürd bölgəsəl hökuməti həmən orada indiki Ərağın anayasasında da gəlir ki, ora ixtilaflı bölgələrdir. İxtilaflı bölgələr dediyində 3 ustandır, yəni Kərkük ustanı, Nineva ustanı, Diyala ustanı. O maalesef bizim türkmənlərin yaşadığı yerlərdir. Yəni, orada heç bir xilaskarı filan görünmür. Əgər varsa, bir yönü varsa, mənə nişan versinlər. Əgər xilaskarı, bunu deyəcəklər ki, orada bəli, onun qabağını aldılar, qoymadılar. Daş mürtəcəyləri, cinayətkarları gəlib orada türkmənləri öldürsünlər və kürdlər olmasaydı, peşmərgələr orada olmasaydı, Daş gəlib onları öldürəcəkdir. Əvvələn, peşmərgələr
Əgər oradakı türkmenlərin, yəni daha işdən qabaq peşmərgələr oradakı türkmenlərin əl qolu bağlayıb. Nə cür bağlayıb? Qoymur onlar silahlansınlar, qoymur onlar özlərindən müdafiə etmək imkanı tapsınlar. Hətta gələn bəlgəsəl, yəni raporlar bunu nişan verir ki, peşmərgənin getdiyi yer, birinci işi, birinci hədəfi budur ki, orada əgər iki dənə türkmenin əlində, yəni Musulun yaxınlığında, Tələfərin yaxınlığında, İki türkmenin əlində bir çürük silah da olsa onu tutur onun əlindən alır. Bu nəcə xilaskarlıqdır? Yəni orada torpaq işğal eləməsidir. Yəni tam anlamıyla bir dənə işğal yaşayır orada. Əgər bir günlər kürdlər açıqcasına orada türkmenləri qətlam eləmirlərsə, buna ehtiyac duymurlar. Çünki siyasi baxımdan düzüşdür bu. Ehtiyac da duymurlar buna. Hələ buna baxmayaraq ki, hətta Ərağın başbakanı və bir çox mənbələr dedi ki, Kürt bölgəsəl hökuməti ilə Daişin arasında bir anlaşma da varmış öncədən. Büyünlərə əyxalaskarlıq edirlərsə, nədən türkmənlərə, hətta adam üzülərək deyir bunu, bir türkmən, 13 yaşında türkmən qızına təcavüz edib və onu axırda öldürüb bir dənə sim dirəyindən astayıb, filmin yayırlar türkmənləri daha qorxutmaq üçün Daiş tərəfindən əlbəttə. Əgər bir xilaskarlıq varsa, nədən izin vermirlər onlar silahlansınlar? Onların silahları niyə əllərindən alırlar? Əgər irticaya qarşı bunlar savaşırlarsa, əgər Daiş militanlarının, militan ki deməyə, cinayətkarlarına qarşı bunlar deyirlər, biz mübarizə aparırıq, o zaman xilas etdiyim milləti bırax öz kədərinə, qədərinə qoy, onlar özləri özlərindən müdafiə eləsin. Sən müdafiə eləmirsən heç, bir də onları onların mərhəmətinə buraxıbsan. Yəni, hər yerdə də bu təyid oldu, Türkiyə mediasında da bunlar hər gün yayınlanır. Tələfərdən, Mosuldan qaçan türkmənlər gəlirlər Ərbilə və ya Kərkükə. Mütəəssifən, onları da qoymurlar, izin vermirlər. 50 dərəcə istiliyin altında uşaqlar ölür. Bəzi atalar, analar uşaqlarını qaçarkən dəfn eləyirlər və qəbrini belə tapa bilmirlər. Sonra da bunları otobuslara, kamyonlara mindirib Kərbəlaya göndərirlər. Nədən? Çünki daha türkmənsizləşdirmək istəyirlər oranı. Çünki gələrək orada qalarsa, hər halda Kərkükdə və ya Ərbildə türkmənlərin sayı haqlı olaraq sayıları oradan da qaçdılar, burada yerini alar. Onun üçün onu oradan qovurlar və sonra oranı tam sahib çıxmaq üçün zəmin hazırlayırlar və hazırlayıblar da zaten. Çox gözəl. Bizim digər bir sualımız da bundan ibarətdir. Deyir ki, bildiyiniz kimi Güney Azərbaycanın bəzi şəhərlərindən silahlılar, yəni Güney Azərbaycan türklərini İran silahlayıb, şiələri müqəddəs ziyarətgahlarını qorumaq məqsədi ilə İraqa göndərirlər. Əslində bunlar Malikinin dəstəsində şiələr tərəfindən sünnilərə qarşı döyüşənlərdir və onların bir çoxları da İraqda qətlə yetirilib, yəni Güney Azərbaycan türklərinin. Sizin bu məsələyə münasibətiniz necədir? Və yaxud digər tərəfdən Güney Azərbaycan türkləri gedib türkmənlərə kömək etsəydilər, bu daha yaxşı olmazdı mı? Əvvələn bir dəfə din, yəni məzhəb ayrımcılığına bilirsiniz, həm dünyada, həm də insanı olaraq müsbət baxmaq mümkün deyil. Məxsusən, mən heç baxanmaram, yəni bundan ötürü ki, Azərbaycanlı və ya hər kəsi, İran dövləti və ya hər bir dövlət, hər bir millət silahlandıra, yollaya ki, məsələn, gedə bir xas məzhəbdən, məzhəbə mənsub olan insanlardan yəni, müdafiə eləyə. Zatən orada o şiələr çoxunluqdadırlar, şiələrin dövləti var, indi zəif duruma da düşdürlər, orduları var, silahları da var. Oradan Azərbaycanlının gedib onları qurulmağa bir dəfə ehtiyacı yox, bu bir. Və İran dövləti də əgər onları silahlandırıb ora yollayırsa, onu din adına, öz mənavi, yəni dini ayrımcılıq adına bu işi görür. O işində Daişin gördüyü işindən heç bir fərqi olmur. Amma
Azərbaycanlılara gəlincə, Azərbaycanlılar məncə əgər belə bir şey varsa, belə bir hazırlıq varsa və ya eləyə bilərlərsə, dini ayrımcılıq yapmadan bir xas qovuma, milliyyətə qarşı yox, oradakı türkmenləri, yəni bütün büyünləri çox ağır fəlakətdədirlər. Yəni, belə xanımlarına, qızlarına təcavüzə qədər mütəssifana olur. Azərbaycanlılar ora hər bir imkandan, istər ki, yəni İran dövləti ilə, təbii ki, İran dövləti bilsə belə bir hədəf var, qətdən İran dövləti ona izin verməz. Amma ora gedib orada müdafiə eləməyinin yolu yalnız İran dövlətinin qurduğu sistemlə getmək deyir, bəlkə başqa yollarla da. Bu işi görənlər, bu fəaliyyətdə çalışanlar bilirlər nədir bu işləri görələr. Məncə orada türkmənləri müdafiə eləmək çox böyük bir, şərəfli bir işdir, vacib bir işdir və eyni halda da yerində bir iş ola bilər. Çox gözəl. Bizə gələn digər qınayıcı suallardan biri də bundan ibarətdir. Deməli, bəziləri belə bir tənqidi fikir yayırlar ki, niyə biz Qəzzədə İsrail tərəfindən öldürənlərdən heç bir söz açmırıq, bir kəlmə olsun belə demirik. Lakin türkmənlərin və türkmən elinin hüquqlarını qorumağa çalışırıq. Sizcə bizim ən çox, yəni bugün Qəzzədən deməyimiz lazımdır, yoxsa Kərkükdən? Baxınız, biz özümüz indi çox məzlum bir millətik. Bizim durumumuz, bizim heç bir güclü medialarımız yox, bizim dünyaya səs sala biləcək bir gücümüz yox. Ki, məsələn, deyələr ki, hə, Qəzzəni, Qəzzədə olan cinayətləri bunlar göz ardı eləyirlər. Qəzzəyə görə heç bir ehsasları yoxdur. Bu bir dəfə bizə yapışmaz. Biz az imkanımızla, yəni sizlər, bizlər, əlimizdə olan nədir? İnternetdir də, bizim internetdən başqa, yəni bu televiziyonda internetin imkanı sağladığı bir imkandır. İnternetdən başqa heç bir imkanımız yoxdur bizim. Bunu da, yəni məcazi şəbəkələrdə, yazılarımızla, pozularımızla ittifaqa mən ona qarşıyam. Mən Azərbaycan faallarını, milli faalları görürəm ki, elə Qəzzənin də məsələlərini yayırlar. Amma nədən türkmənlərin məsələsi bizə mühüm olubdur? Ona görə mühümdür ki, türkmənləri heç kəs demir. Türkmənlər orada cinayətlər olur onlara, onlar qətləm olurlar, yurtlarından, yuvaralarından olurlar. Heç kəs onlardan danışmır. Hətta Türkiyə belə danışmır. Bilirsiniz, Mosul olayı, türkmənlər haradan qaçırlar? Ninəvə ustanından qaçırlar, gəlirlər Kərkükə, Kərkükə tərəf, Ərbilə tərəf və Türkiyədə məhkəmə qərar çıxartmış ki, Musulla ilgili heç sat deməyəcəksiniz. Yəni, onların təhcə umduğu yer, təhcə yer ki, onların səsin, bütün Türkiyədə güclü medialar var, dünyaya çatdıra bilər, yaya bilər, o da yasaq yemiş, olmur. Əlbəttə ona deyinəcək, niyə, bu yasaq niyə çıxdı? Onun üçün Qəzzədən indi dünya onu görə bilir ki, yəni media səviyyəsində Qəzzənin, Qəzzədə olan cinayətləri yetərincə dünyada haqlı olaraq, yerli olaraq hər kəs yayır bunu. Yəni, bəlkə də bizim yayma imkanımız o qədər vəsi bir gücümüz yoxdur. Olsaydı belə, bizim iş yaymağımıza bəlkə imkan, ehtiyacları da onların yoxdur. İndi burada Qəzzə olayına bir dəfə bax, amma bizim baxışımız olaraq, ehsasımız olaraq Qəzzədə bir dəfə bir cinayət gedir. Hətta BMT-nin İnsan Haqları Şurasının başqanı deyir ki, orada çox böyük ehtimal bir zəngi cinayət olubdur və məhkəmə qurula bilər, yəni İsrailin əleyhinə. Orada, bilirsiniz, indi 700-ü keçdi, orada insanlar ölüb, onun bir az qisməti Həmasa bağlı insanlardır, amma çoxu qadın, çocuq və günahsız insanlardır. İsrail nə qədər iddia eləsə də mən dəqiq vururam, Həmasa bağlı elemanları vururam və dəqiq çalışıram ki, günahsız insanları, yəni sivil insanlar ölməsin, amma nəticə ortadadır. Nəticədə
%99 ölen sivil insanlardır. Ve bütün insan hakları təşkilatı, başka devletler, hatta Amerika'nın Xarici İşler Naziri belə bilməsə də, yani o danışığından mütəvəccüh olmamışdı. O da bundan narazı olmuşdu ki, nədən bəs siz dəqiq vuracaqız oranı? Niyə bu işler gəldi qabağa? Və indi bütün media, dünya mediası da əxlağı olaraq, mənəv olaraq İsrail'in bu yanlış işiyle, bu cinayetiyle İsrail'in utuzduğunu deyirlər. Çünkü bu çok qələt bir iş görübdür. Orada yaşayan insanlar, Filistinliler, məzlum bir millətdirlər. Elbette bunu belə dediyimizdə, elə Yahudilər də tarix boyu zülm olub olara. Yandırılıblar, qoğulublar, yurtlarından yuvara, onlara da hər zaman zulm olubdur. Amma məzlumiyyət üzərindən siyasət qurmaq, yapmaq, məzlumiyyət üzərindən, tüm bir seri mən məzlum olmuşam, başqasını da mən nə iş görsəm ondan tovcih eləyəm. Həmən siyasətçi ermənilər, əlbəttə ermənilərlə orada paralellik yaratmıram, elə bir iddia eləyirlər ki, bizi güya öldürüblər, biz onun üzündən görsən gəlirə Qarabağda cinayət elədilər, torpaq işgal elədilər və o siyasətdə devam etdirlər. Amma Yahudilərə gerçəkdən bu cinayətlər olubdur, yəni millətləri yox olubdur, yandırılıblar, antisemitizm gerçəkdən böyük bir sorun olub dünyada və onlara həmişə ayrı seçkilik olubdur. Amma indiki hakimiyyət, məxsusən Netanyahu bu sağ kəsim, gördüyü iş tam anlamıyla bir cinayət. Deyir ki, mən öz millətimi difa eləmək istəyirəm. Yəni belə demək istəyir ki, məşru difa haqqım var. Məşru difa haqq insan haqları uluslararası hüquqda tanınıbdır. Amma məşru difa haqqın bir usulları var, bir şərtləri var. O şərtlər oluşmayınca heç bir dövlət belə bir bu vəhvət, yəni həcmidə havadan, yerdən və dənizdən blokada saxladığı Qəzzə dediyim 5 ildən artıqdır. Zindan kimi bir yerdir. Hər tərəfdən İsrail oranı öz mühasirəsi altında saxlayıbdır. İnsanlar nə eşiyə çıxa bilir, nə eşikdən də biri girə bilir içəri. Deyir ki, mən özümün üçün Hamas oradan raket atır. İsrail şəhrivəndilərini, İsrail vətəndaşlarını qorumaq üçün mən məşru dəfə eləyirəm. Məşru dəfəni doğrudur. Uluslararası hüquq tanıyıbdır. Amma məşru dəfə yəni o həddə olacaq ki, sənin vəsi olmalıdır. Gerçəkdən sənin əmniyyətini xətərə salmalıdır. İsrail çox güclü bir dövlətdir. Yəni dünyada güclü ordulardan biri İsrailinkidir. İki dənə oradan Hamasın tənikə atmağına, tənikə müşəhlərinə, əlbəttə Hamasdan, Hamasın işlərindən müdafiə etmək istəmirəm. Hamas da zaman-zaman cinayətlər eləyir. Hamas da Filistin millətinin bəlkə ümumi mənafeyini nəzərdə tutmadan bəzi işlərə əl tapır. Amma burada iki tərəf əslən də yəni müştərək deyirlər. Vəli, dövlətlər gəlirlər bu məsələdən sui-istifadə edirlər. İstər olar ki, Filistin tərəfindədir bəzi dövlətlər, istər olar ki, Suriyə, bağışlayın, İsrail tərəfindədir. Məsələn, nümunəsi indi Türkiyədən başlayır. İranın indiyə qədər nə gördükləri bəllidir, hamımız bilirik. İranın orada nə din davası dərdi var, nə Filistin dərdi var. Əsla belə bir dərdi falanı yoxdur. Çünki İranın din dərdi olsa, türkmənlər ki, indi cinayət olur onlara, türkmənlər ki, qətlam olurlar, ittifaqən onlar çoxu şiə türkmənlərdir və İran da özün bir şiə hökuməti kimi, şiə dövlət kimi tərifləyibdir. Görürsünüz ki, heç bir onlardan işi yoxdur. Və ya Qarabağda olan cinayətlərə göz yumdu. Və ya 15 il, 20 il bundan bax, Rusların 30 mindən artıq Qrozni-də, Çeçenistanda öldürdüyü qətlamlarına heç bir reaksiyası olmadı. Əksinə Rusiya ilə işbirliyinin içində oldu və hala da var. Və ya Çində, Doğu Türkistanda olan müsəlmanlara görürsünüz ki, İrandan heç bir səs belə çıxmaz. İranın orada dərdi, Filistin falan, Bəhman dəyər, hər kəs də bunun çox, yəni, açmasına da ehtiyac yoxdur. Amma Türkiyə gəlincə, AKP hökuməti məxsusən, Erdoğan hökuməti, bunun da din falan deyə bir dərdi yoxdur. Çünki əgər din dərdi olsa,
müsəlmançılıq üçün olsa, insanlıq üçün olsa, bəri başında, yanında türkmənlərin, o çığlıqların, harayların eşidər. Onun üçün Erdoğan'ın da dərdi AKP-ni qüdrətdə saxlamaq və ən yəni acili bu ki, bu prezidentliyə ki, intixab olubdur, prezidentliyini qazanır. Çünki orada kürdlərin və eşitdəki türklərin ki, çox muhafizəkar kəsimdir, eşit edeyim, Avropada hardasa 1 milyon yarım rəy verən olacaq. Birinci dəfə onlara izin veriblər ki, öz, yəni yaşadığı yerdə olaraq rəy versinlər, oy versinlər. Və kürdlər də bilirsiniz ki, düzdür özlərinin kandidatları var da, amma hamı bilir ki, onun ikinci tura qalması mümkün deyil, yəni Səlahəddin Dəmirtaşın. İkinci turda Əkmələddin Ehsanoğlu ilə Erdoğan ikisi qalacaq. Orada kürdlərin, düzdür ki, kürdlərin ən çox yəni, müşarikət elədikləri ən sonki yerəli seçimlərdə 4,5 dərsət kulu Türkiyədə oy qazandılar, yəni oyları vardı bunların. Amma o 4 dərsət də intixabatın sərnəvişliyini dəyişdirəcək. Onun üçün onların da dərdi, hətta Türkiyənin də dərdi, Suriya, Filistin dərdi deyil. Filistinlərin özünün orada haqqı təyin sərnəvişdi var. Onlar, onların yaşadığı territoriya, yəni 1968-ci mərzilərdən, sınırlardan sonraki territoriyalar İsrailin işğalında olmuş torpaqlardır. Hətta Şərqi Beytülmüqəddəs ya Cüruzalım ki, heç dünyada hətta Amerika daxil heç bir yer oranı İsrailin torpaqları tanımır. Və onların haqqı var ki, özlərinə dövlətləri qursun və dünya da bunu qəbul eləməlidir. İsraillər də bunu qəbul eləməlidir. Filistin də bunu. Gerçək budur. Orada iki dövlət yarana barışalar və bundan artıq nə özlərin əzab verirlər, nə də ki, dünyanın gündəmin 60 ildən artıqdır bunlar özlərinə məşğul eləyiblər. Yəni, bunlar üçün bu qədər. Onlar, orada bir cinayət olur, biz narahat ona, amma bizim əlimizdən gələn bir iş yoxdur. Türkmənlərə də bu qədər, türkmənlərin üstündə biz əlimizdə olan imkanlarla vurğu yapırıq. Biz türkmənləri gündəmə gətirməyə çalışırıq. Ona görə ki, türkmənlərə sahib duran yoxdur. Bir də ki, türkmənlər azərbaycanlıdırlar. Türkmənlər bizim bir millətə demək olmaz ki, sən özündən olan millətin ki, cinayət altındadır, qətlamla qarşı-qarşıya gəlib, ona görə danışma ilə. Çox gözəl. Siz mənim sualımı biraz da qabaqladınız, Salih bəy. Türkmənlərin Türkiyə qaçqın kimi qəbul etmir türkmənləri. Bəli, bununla bağlı bizim bir sualımız vardı. Türkiyə türkmənləri qaçqın kimi qəbul etmir, onlardan pasport istəyirlər. Onlarsa IŞİD-dən pasport almağın qeyri-mümkün olduğunu deyirlər. Bugün AKP partiyası, daha doğrusu hakim dairəsi çalışır ki, millətçiliyin yerini dinçilik, islamçılıq, ümmətçilik alsın. Siz indi bu məsələyə bir balaca dediniz, siz əslində onun dərdi islamçılıq deyil. Sadəcə bildiyimiz kimi bu partiya özü, hakim partiya, Türkiyənin hakim partiyası ümmətçiliyi çox qabardır. Buna münasibətiniz necədir? Dəqiqən elə o cürdür, yəni AKP dinçilik üzərindən, yəni insanların o dini duyğuların istismar eləyib və Orta Doğuda bilirsiniz, bu din dalğası hələ keçərliliyini qoruyur. Düzdür, İranda indi 30 neçə il bundan qabaq inqilab oldu, İslam inqilab oldu. İranın milləti baxsaq Orta Doğuda ən dinsiz, yəni ən dinsiz ki, deyək, ateist olmayıblar ki. Yəni dinin din yerində qalsın və siyasət də siyasət yerində bu hala gəlmiş bir millətidir, İranda yaşayan millətlər. Amma İslam dünyasının başqa ölkələrində, özəlliklə Orta Doğunun başqa ölkələrində məsələ bu deyil. Hələ Türkiyədə o dini dalğanın və dini istəklərin bazarıdır və Erdoğan da, AKP də onun üzərindən siyasət yürüdür və Türkçülüyə, yəni Türk millətinə onun mənafelərini əsas tutub siyasət yapmasında bir özü üçün bir xeyir görmür. Dəlilləri də açıqdır. Və mütəəssifənə bu dini, yəni ümmətçiliyində də bunlar sünnülük eləyirlər və sünnülük əsasında bir
İslamçılığı aparırlar və keçmişləri də vardı Erdoğan'ın hizbinin demək olar ki Misirdə bəlkə 100 il bundan qabaq əsasları qoyulan Əxvanül Müsliminin AKP verjinidir, yəni Türkiyə verjinidir və o əsasda da sistemlərini oluşturublar ki onun da Əxvanül Müsliminin də baxışı, yəni ideolojisi sünnülük əsasında və xəlifəlik sistem əsasında qurulmuş bir düşüncədir. Bu əsasda da siyasət aparırlar. Ona görədir ki, Əraqda bu günləri tələfərdə qırılan, tələfərdə öldürülən türkmənlər sünni Daiş ifratı sünnilər tərəfindən Erdoğanın yürütdüyü siyasi, yəni mənsub olduğu partiya və o partiyanın necə deyirlər, inandığı ideoloji ilə üst-üstə düşür. Yəni onlar da sünnüçüdür, bunlar da sünnüçüdür. Ona görə işinə yaramır ki, türkmənlərə sahib çıxsın. Və ya Davutoğlu'nun, yəni Xarici İşlər Nazirinin bilirsiniz, bir tezi var. Yəni yeni Osmançılıq. Əlbəttə bəzən özü bunu rədd eləyibdi. Qərb mediasında çox bunu qabartdılar zaman-zaman. Bəzən də təyid eləyibdi. Yeni Osmançılıq nədir? Yeni Osmançılıqda baxsaq, Osmanlılarda bir əsasda bir İslami bir dövlətidir. Yəni İslamçılığı çox əsas alırdı və eyni halda da sünni bir dövlətidir. İndi bunun yeni verjinini demək olar, əgər AKP keçərləşdirməyə çalışarsa və ya çalışırsa, onun sonuçları da təəssüflə bu şəkildə görsənər. Yəni onun sonuçları bu olar ki, onlara əhəmiyyəti olan keçmiş Osmanlı torpağında yaşayan coğrafiyalar və millətlərdir. Orada da millətləri qovmiyyət əsasında ayırmırlar, bəlkə din əsasında, yəni məzhəb əsasında və din əsasında onlarla münasibət qururlar. Elə baxdığında kürdlər həm Əraqda, həm Türkiyədə, həm Suriyədə və dörd bu ölkədə, həm də İranda. Bunlar yəni 190-dan çoxunu sünni olduqları üçün o nəzəriyyə, yəni Osmançılıq nəzəriyyəsi əsasında da ideolojik bir müttəhid sayılır. Və buradadır ki, biz görürük ki, həm Suriyədə orada türkmənlərə yer verilmir, həm də Əraqda türkmənlərin ki, 60%-ı belə deyirlər şiədir, onlara da bu siyasətin dışında qərar tapır. Əgər olaylar belə gedərsə təsəvvür eləyək, İranda da belə bir şərait yaranarsa, Güney Azərbaycanlıların 90%-dan çoxunun şiəliyə mənsub olduğu üçün, əgər bu mühasibət belə devam edərsə, Türkiyə dediyimizdə Türkiyə hökumətinin indiki durumda, yəni bu hökumət devam edərsə, yürütdüyü siyasət indidən ortadadır. Ona görə orada da yəni din məsələsi bu şəkildə siyasət məlzəməsi olur. Çox gözəl. Salih bəy, əslində Osmançılıq məsələsini Yusif Akçıra Türkçülüyün tarixi kitabında çox gözəl yazıb. Əsrin 20-ci əsrin əvvəllərində Türkiyənin qarşısında 3 yol var idi. Onun biri Osmançılıq yolu idi və o izah edir ki, Osmançılıq Türkiyəyə heç cürə yaramır. Çünki burada İslamçılıq mərkəzdə durur. Əgər belə getsə, Türkiyə çürük bir dövlətə dönəcək. Yəni onun yazmasından belə çıxır ki, bəli, o dağılacaq və yerində də hələ sayacaq İslamçılıqla və ona görə də Türkiyənin millətləşmə və avropalaşma yolunu tutması Atatürk'ün qeyd etməsi kimi, yəni bunu daha üstün bir yol tutur. Və digər bir tərəfdən sizin şərhinizə mən yekun vurmaq istəyirəm. Görünür bugün Türkiyənin hakim dairəsi kürdləri türkmənlərdən özünə daha yaxın bilir. Burada da dini mənsubiyyəti qabardaraq. Amma millətçilik məsələsi daha arxa plana keçir. Sizə digər bir sualımız da var. Bu da yenə
Çıxışlarda olan, bugünə qədər olan 10 çıxışçımızın İranla bağlı söylədiyi müxtəlif fikirlə bağlıdır və bunu çıxışları izləyən tamaşaçılar da bizə mesaj yazıb ki, bu fikirlərin hansı daha doğrudur? Yəni ona görə biz istərdik ki, siz hardasa biraz da siyasi ekspert kimi belə deyək bu məsələyə aydınlıq gətirəsiniz. Deməli, o çıxışlarımızın birinin söylədiyi fikir belədir ki, İran iqtisadi yüksəliş dövrünü keçir, son 30 ildə onun bir dövlət kimi dağılması mümkün deyil və digər tərəfdən dünyanın böyük güclərindən sayılan Rusiya və Çin onun arxasında durur, yəni bu baxımdan da İranın yəni bir dövlət kimi parçalanması mümkün deyil. Digər bir çıxışçımız da qeyd edir ki, İran iqtisadi baxımdan çöküş dövrünü yaşayır. Yəni onun tezliklə dağılması və onun içərisində olan böyük millətlərin birinci növbədə 40 milyon sayı olan Azərbaycan türklərinin yeni bir dövlət kimi ortaya çıxması mümkündür. Müxtəlif fikirlərin hansı daha realdır? Siz hansını daha doğru sayırsınız? Valla mən ikisini də doğru saymıram. Yəni, həm bu ki, İran çox inkişafdadır. Mən də eşitdim onu, qulaq asdım bu dostumuzun. İran iqtisadi baxımdan çox inkişafdadır. Və 30 il ərzində İranın dağılacağı falanı mümkün deyil. Valla indi bütün dünyaya, yəni dünya olayı siyasətdə məxsusən heç bir qatiyyətlə heç məsələni demək mümkün deyil. Hətta belə çox qısa müddətdə onda qaldı ki, 30 ilin sözündən kəsinliklə deyəsən ki, burada belə bir ittifaq düşməyəcək və bunu demək çox çətindir. Özəlliklə İran kimi bölgə və Orta Doğu kimi bölgədə görürsünüz ki, bu 4 il, 5 ilin olaylarını siz Orta Doğuda qoyun qabağınıza. Ondan öncə baxsaz, heç bir mütəxəssis, yəni siyasi ekspert o açıqlıqda bunların ittifaq düşəcəklərini o şəkildə deyə bilməmişdir. Məsələn, Ərəb baharına məşhur olan olayları gördünüz ki, çox böyük təhəvvülat idi, doğrudur. Deyərlər ki, Ərəb qışına çevrildi o. Və ya Ərəqdə olan bugünkü təhəvvülat və Ukraynada olan çox mühüm və ciddi məsələlərdir olar və buna bənzər məsələ. Təcrübəm bunu sabit edib ki, getdikcə özəlliklə bu sorunlu bölgələrdə bizim gözləmədiyimiz təhəvvüla çox ittifaq düşür. Yəni, biz belə bundan əmin ola bilərik ki, əgər 5 ildə bu qədər ittifaqlar olubsa, gələn 5 ildə bundan daha çox ittifaqlar olacaq. Amma indidən hangisi olacaq, onu kəstirmək olmaz. 30 ilə əslən heç bir şey demək olmaz. Qaldı ki, İranın bu iki İran indi dağılmaq üzərindədir. İqtisadi baxımından bir durumdadır ki, indi dağılır, aradan gedər. Bu da doğru yanaşım deyil. Düzdür, Əhməd Necat zamanı inflasiyon məsələ belə baxaq da, iqtisadda mən iqtisad eksperti deyil, amma bəzi şeyləri oxuyuruq, görürük. Əhməd Necat zamanı inflasiyon %40-a çatmışdı. Və işsizlik də, dəqiq bilmirəm, amma elə o oranlarda idi. Bilirəm ki, yuxarı idi, amma dəqiq deyə bilmirəm harada idi. İndi Ruhani gələndən sonra orada biraz o cəncalı siyasətlərdən əl götürdüyü üçün əsas önəmi, əsas gücünü qərbinə, məxsusən bu atom projesində qoyduğu üçün biraz iqtisadda az da olmuş olsa rahatlama gəlir. Bunu mən dediyim söz Washington İnstitutunun Orta Doğu Mütalələr, Uraşdırılan Mərkəzinin mütəxəssislərinin biri deyil. Və o da IMF-yə, yəni Dünya Bankasına dayanaraq deyir ki, orada inflasyon güya indi 17-yə düşübdür. Və bəzi şeyləri kontrol edib, amma eyni halda, amma mütəxəssislər nəticə alırlar ki, bunlar hamısı geçici və bu rəvani şəraitin təsiri altında belə görsənir və bu mərhəliyə gəlibdir. İşsizlik cavanların içində həmçinin çox-çox yuxarıdır və BMT-nin, bilirsiniz, insan gəlişmə indeksi
Tövsiyə insanı dedikleri indeksinde de İran geriləmiş. İşsizlik məxsusən çok büyük, ciddi bir məsələdir. Zimnən bir ölkənin, yəni əgər Qərblə ciddi bir anlaşmaya getməzsə, İran daha, yəni o zamandır ki, İran bir iqtisadi uçuruma doğru gedəcək. Əgər Qərblə Batı ilə təvafuğa gedərsə, özlərinin də hələ bilirsiniz ki, özləri də səsləri çıxır ki, və bu da çox çətin bir seçimdir İran üçün. O cür deyək ki, neçə alternativi ola və ya keyfi çəkdiyi kimi Qərblə barışa və ya barışmıyor. Elə bir şey yoxdur. Əslində bütün dövlətlər o cürdür. Bir intixab var, bir alternativ var. Çox alternativ ola bilmir gerçəkdə, realitədə. Onun üçün əgər Qərblə də barışarsa, bir çox şeyləri dən vazgeçməlidir və hətta bəzi ifratı, yəni və ya ifratı da deməyək, sistemin özünə mənsub adamları deyir ki, Batı ilə barışarıqsa, o zaman vilayət fəqihdən sağollaşmalıyıq. Vilayət fəqih də dediyin Cumhuri İslaminin xeyməsi. Yəni xeymə uçacaq, bunu özləri deyir. Onun üçün indi durum belədir. Yəni mən nə deyirəm ki, indi çöküş vəziyyətindədir. Nə də ki, o dostumuzun dediyi kimi 30 illər kimi və ya falan əbədə kimi bir şey olmayacaq orada. Elə bir şey deyil. Zimnən heç bir məmləkətin, heç bir dövlətin bütün qalmasını iqtisadi durumu ilə, yalnız iqtisadi faktoru ilə də ölçmək olmaz. Hətta yalnız siyasi faktoru ilə də ölçmək olmaz. Yəni, milli məsələlər məxsusən, baxın, Kanadadakı fransalı, yəni fransa dillilərin Kebek eyalətində yaşayırlar. Hər hansı o cür bizim yaşadığımız kimi onların əslə o cür sorunları yoxdur. Yəni, dilləri Fransa, Kanadanın iki rəsmi dili var. Biri Fransadır, biri İngilisədir. Və ya özlərinin eyalətləri var. Orada istiqlalçılar, ələn hakimdilər. Və bütün bunlara rəğmən çalışırlar ki, müstəqil olsunlar. Və ya İngilistanda görürsünüz ki, həm iqtisadi çöküşündədirlər, dünyanın gəlişmiş ölkələrindən biridir Böyük Britaniya və görürsünüz ki, İskotland referandum olacaq orada ayrılmaq üçün. Və həkizə Avropaya gəlişmiş Avropa ölkələrinin başqa yerlərində də bu məsələ vardır. Yəni, İranda millətlər məsələsin sırf nə? İqtisadi çöküşə bağlamaq olar, nə də iqtisadi gəlişimə bağlamaq olar. Hətta siyasi gəlişimə belə bağlamaq olmaz sırf. Hərçənd ki, əgər iqtisadi gəlişim olarsa, əgər siyasi gəlişim olarsa, məntiq bunu deyir ki, bəli, o dövlətin ömrü çox olar. Amma o dövləti, o uzanmış ömürdə millətlərin də yeri və payı çox olar. Yəni, bunu da belə nəzərdə tutmaq lazım. Mütəəssifana İranda, yəni o gəlişim əgər davam edərsə, yəni bir iqtisadi gəlişim ola, siyasi gəlişim ola, onda bəli, millətlər də çox zərər çəkməzdər, amma hər halda bir şey ortada var. Ya o tərəfə, ya bu tərəfə. Orada millətlər məsələsi gərək söz ilə. Əgər dövlətlərin kapasitəsi, fleksibilitələri yuxarı olarsa, o zaman deyərlər ki, həm məmləkətlər dağılmaz, həm də belə Əraqda olan olaylar, Suriyədə olan olaylar belə acınacaqlı vəziyyətlər də yaranmaz. Bunu da ağıllı millətlər başara bilirlər, gəlişmiş millətlər başara bilir. Gönül istər ki, İranda da belə bir şey olsun. Mən bir Azərbaycan milli hərəkətinə mənsub olan faal kimi heç gönlüm istəmir İranda Suriyə kimi bir durum yaransın, Əraq kimi bir durum yaransın, Əfqanistan kimi bir durum yaransın. Amma bunu da bilirəm ki, oradakı millətlər, istər türklər olsun, ərəblər olsun, bələçilər olsun, əslən farslar özü olsun, çox böyük-böyük orada yerinə gətirilməmiş haqlar var və o haqlar günü-gündən, yəni bozulmuş haqlar, yəni eymal olunma əvəzində günü-gündən qallaqlanır üst-üstə. Və bu, buradadır ki, məsələnə təhlükəliliyi, infiqar nöqtəsini daha yaxınlaşdırır. Burada, yəni, ağılların təsiri burada olacaq. Çünki təəssüfənə bu ağılı biz indi nə
İranı indiki yönetənlərdə görürük. Nə də ki, hakim pozisyonunda olan içərili eşikli müxalifətdə görürük. Bu dəyişim əgər olmasa, o intizar nöqtəsi büyündə olmasa sabah yetişəcək. İran məsələsinə məncə belə baxmamız lazım. Sağ olun. Salih bəy, bir sual da sizə vermək istəyirəm. Bilmem, dövrü mətbuatdan son günlər oxumuşsunuz ya yox. Belə bir məlumat yayılıb ki, İran İraqdakı erməniləri Batı Azərbaycana köçürüb orada yerləşdirir. Siz bu məlumata rast gəlmişsinizmi? Mən də bəzi yerlərdən, bəzi mənbələrdə gördüm. Belə bir şey vardı ki, orada Əraqda olan erməniləri Batı Azərbaycana İran yerləşdirir. Əgər bu düzdürsə, bu məsələ doğrudursa, burada iki şeyi ayırd eləmək lazım bir-birindən. Biri budur ki, insanlar ki, orada qətlama məruz qalıblar, onları qoruyub, saxlamaq və ya onlara pənah vermək insani bir işdir. O məsələsiyle bizim müxalifətimiz yox, ola da bilməz. Amma əgər İran dövləti belə bir iş görürsə, İran dövlətinin orada amacı orada zülümdən qaçan insanlara pənah vermək deyil. Çünki pənah verilən yer, ən yaxın yer orada Kürdistan bölgəsidir. Orada verilməlidir, bu bir. Əgər İran istəyə yardım eləyəsə onlara, Kürdistan hökuməti deyir ki, məsələn, bizim burada imkanlarımız azdır, yetirə bilmirik, hamısına servis verə bilmirik, o zaman mali yardım elə. Yəni, onu oradan götürüb bura gətirməsinin daha həzinəsi çox olur. Bunlar əgər doğru olmuş olsa, hamısı nişan verir ki, İran dövlətinin burada o qədim siyasəti davam edir. Orada Batı Azərbaycanı türksüzləşdirmə, orada yəni məxsusən Urumiyədə belə bir siyasəti də hər zaman gücləndiriblər və bu iki Azərbaycanlılarla ermənilərin arasında Qarabağın üzündən olan həssasiyyətləri də nəzərdə tutub. Yəni, bu dəfə Kürt həssasiyyətinin yanında erməni həssasiyyətini də yaratmağa çalışmaq deməkdir. Və eyni halda uzun müddətdə orada bizim coğrafiyamızı demografi baxımından dəyişdirmək politikasının davamıdır. Əgər bu sözün səhhəti varsa, bu ikinci məsələ doğru, daha məntiqə uyğun gəlir. Salih bəy, sizə verdiyim suallar əsasən bizim tamaşaçılardan aldığımız mesaj və şifahi şəkildə olan münasibətlər idi ki, yəni burada təzadlı məsələlər, çıxışlarda olan təzadlı məsələlərlə bağlı suallar vurğulamışdılar. Sizə növbəti və demək olar ki, sonuncu sualımı vermək istəyirəm. Bugün Türkmən elində gedən proseslərdən, hadisələrdən Güney Azərbaycan hansı dərsləri almalıdır? Güney Azərbaycan bu məsələdən çox dərslər almalıdır. Yəni, sırf də dərs almamalıdır. Yəni, biraz da əmələ keçməlidir. Çünki tarixi bir sürətdən geçirik. Türkmənlər orada müxtəlif vasitələrlə, mən Ərşad Salihinin bəlkə 10 dənə, 15 dənə çıxışını görmüşəm, hamısında yardım istəyir. Yəni, bütün Türk dünyasını, Türk dünyası deyəndə, indi bizim milli faallarımız, milli hərəkətimiz özün Türk dünyasının bir parçası bilir. Yəni, Türk dünyası deyəndə, o Türk dünyasının bir bölümü də biz oluruq. Yəni, Güney Azərbaycanlılar olaraq biz oluruq. Yəni, bizdən də yardım istəyir. Yardım dediyin, indi orada yiyəcək, içəcəkdən, dava dərmandan tutdu, onların canını qorumaq üçün, onlardan müdafiə eləmək üçün, onlarla birlikdə Daişin qabağında durmağa qədər uzanır, gedir bu. Media yardımından, onların səsini yüksəltməkdən, sırf yəni özümüzə dərs çıxartmaq üçün fəqət yox, amma biz günləri onlara yardım eləməliyik. Yəni, bir millət olaraq biz buna yardım eləyə bildik. Və millət də dediyimdə fəqət bu yük, milli faalların, Azərbaycan milli faallarının ki, gecələrin, gündüzlərin, enerjilərin, yaşayışların sərnivişdin bu millətin sərnivişdinə, qədərinə bağlayıblar və deyərlər, yaşamların bu məsələ təyin edir. Bunların istədiyi yaşamların təyin eləyə. Əllərindən gələni məncə hər sahədə yapmağa çalışırlar. Amma
Onun yanında millətimiz də var. Millətimiz indi biri deyər ki, məncə də burada savaşan deyirəm. Savaşan deyirsən, türkmenlər həm müsəlmandılar, həm də insandılar, həm də bizdəndilər. Yardım eləyə bilərsən, maddi yardım eləyə bilərsən. Milli faallarımız eləyə bilərlər, yardım yığalar. Yardım, necə Qaradağda zəlzəli oldu, milli faallarımız gerçəkdən meydana gəldilər, yardım topladılar. Hər türlü dəstəyi verdilər əllərindən gələn, milləti də qoşdular bu yardım kampaniyasına. İndi maalesef mən görürəm ki, ya lazımı qədər onların səsi çatmayıb millətimizə, ya milli faallar lazımı qədər çalışmayıb, bizlər çalışmamışıq. İndi bir aydan artıq da DAEŞ-in ora həmləsi və Kürtlərin Kərkükü və başqa bölgələri işğal eləməsindən soğuşur. Heç bir kampaniya içəridə və eşikdə biz görmürük. Hətta qalı onlara mali yardım toplama kampaniyası belə görmürük. Yəni ondan tutdu. Bundan qabaq Ermənistan səfirliyinin qabağında milli faallar gedərdi. Qarabağ məsələləri ilə ilgili orada təzahüratlar getirərdilər. Ondan İranın hər hansı bir addımına mümkün qədər öyrəncilər, milli faallarımız reaksiya göstərərdilər. İran öz içində nümayəndələri, yəni məclisdə olan nümayəndələri və hər kəsə ki, əlləri çatırdı, onları vakınuş və reaksiya verməyə məcbur elərdilər. Yəni belə hərəkətlər mütəəssifana biz görmürük. Yəni belə şeylər olmasa, millətdə də lazımi hazırlıq yaranmaz ki, gedə onlara yardım eləyə, istər hər şəkildə olur olsun, genələ hökumətin əli açıq olar və gələr ora, həm hökumət para toplar, istədiyi amaca sərf elər, həm də cavanlarımızı Ərdəbildə, orada, burada toplar, Kərbəlanı filanı qorumaq üçün öz anlayışı, öz çərçivəsi, öz ideoloji əsasında qullanar. Milli hərəkət bu məsələdə duyarlı olma və aktiv olmalıdır. Ondan sonra da dərs çatmaq da ki, apaydındır. Yəni, burada istidlal eləməyə filana da gərək yoxdur. Əgər özü qoruma imkanın yoxdursa, Əraqda indi hər kimi silahı var, özün canın qoruya bilir, millətin qoruya bilir, torpağın qoruya bilir. Hər kimin yoxdursa, yəni bunun milliyyətçiliyə, nə bilim, ölkə qurmağa, hətta istiqlal falan heç bir rəddi yoxdur. Söhbət burada candan gedir, irz, namusdan gedir və türkmənlərin, büyünlərin nə durumda olduğunu biz görürük. Türkmənlərin əgər 2000, 3000, 5000, onların da peşmərcə kimi əli silahlı, özlərini müdafiə eləyə bilən, qoruya bilən gücləri olsaydı, bugünləri onların irzinə, namusuna təcavüz olmazdı. Torpaqları işgal altında qalmazdı və varlıqları yox olma təhlükəsi ilə üzə qalmazdı. Bu, yəni da bundan artıq bizim göz önümüzdədir. Yəni, mütəəssifən amma belə gedərsə, belə görünür ki, təəssüflə biz lazımi dərsi almamışıq. İndi milli faallar, milli hərəkət, mədəni bir hərəkət olduğu üçün ən azından yəni biz mədəni fəaliyyətlərə uyğun olan fəaliyyətlərimizi eləməliyik, müdafiəmizi eləməliyik. Bəli, biz əgər istəmiriksə, o şəkildə müdafiə sistemi yaradaqsa, ən azından milləti səfərbər eləyək, milləti ayıldaq ki, millət özünü qorumaq üçün, özünü hər ansı, dedim, İranda və Orta Doğuda hər an mümkündür böyük-böyük ittifaqlar düşər. Ay, baxmayın bu sözlərə, 30 il, 40 ildən sonra İranda bir şey olmayacaq. Nə bilim, İran, Əraq 1921-də ingilislərin əri ilə yaranıbdır. Nə, Misrin də keçəcəyi yoxdur. O cür baxsaq, Misri də elə Osmanlı parçalandıqdan sonra yarandığıdır, Lübnanda, o birisi də filandır. Bəli, bu coğrafiyalar dəyişə bilər, o üzbüyüz ola bilər, amma millətlər ta tarix var idi, elə var idilər. Bütün millətlər elə, Kürt də var idi, Bəluç də var idi, nə bilim, Ərəb də, Lübnanlı da filandı, hamısı var idi. Yəni, bunlar yerindədir. Onun üçün, nə bilim, deyələrdir, İran belə çox 2000 neçə il sabiqəsi var filan, bu fars milliyyətçiləri. Bunu çox hər zaman deyirlər və bir həddə də müvəffəq olublar ki, güya bu qoşma millət deyəmiş İran, təbii bir tarixi sürəcdən gəlib bugünə yetişibdir. Onun üçün də o öz iç mekanizmi İranı saxlayacaq və belə ittifaqlar Ərəqdə düşən Suriyədə, nə bilim,
başqa yerlərdə olan olaylar İranda olmaz. Bunlar hamısı boş-boş sözlərdir. İndi biz 21-ci əsrdə yaşayırıq və o qonşularımızda olan məsələlər bizdə ciddi şəkildə və direkt etkiləyir. Onun üçün burada da hər zaman ittifaqlar, lüzumən də bu anlamda deyək ki, hə, bu ittifaq düşəcək, parçalandı. Parçalanmaya gərək yoxdur. İkinci, birinci dünya savaşında zəifləyibdi, məsələ ittifaq düşübdi, Azərbaycanlılar qətlam olublar. Həm ermənilər, asurlar tərəfindən ki, özləri indi asurlar çox, onlar indi qətlama məruz qalırlar, nə silahları var, nə bir şeylər var. 1,5 milyondan artıq orada Məsihi, müxtəlif kəldanı, asuri Məsihilər qaçıblar, indi yerləri Daişin onun bunun əlindədir, heç bir gələcəkləri də bəlli deyil. Onlar da imkanları yoxdur, onların da əlində heç bir şeyləri yoxdur. Amma zamanında onlar da Birinci Dünya Savaşında onların əlində silahları vardı, Azərbaycanlıları öldürdülər Urmiyədə. Və ya kütlər də ki, hər zaman, bilirsiniz bu Mahabatı, soyuq bulağıdır. Orada öldürməklə, qətlam eləməklə, özü də Birinci Dünya Savaşında. Sonra gəlib orada oranı Mahabat eləyiblər. Və sərdəşdi başqa yerlərdə, yəni, hamı, yəni bunlar canlı tarixdir, hər kəs bizdən biraz yaşlı və orada yaşayanlar bunu özləri şahid olar, ehtiyac yoxdur tarix kitabların arayaq. Və ya Qarabağda olan ittifaqlar, bunlar ehtiyac yoxdur, hətmən parçalana bir ölkə bu ittifaqlar düşə. Hər ikisində də parçalanmasa belə bizim Batı Azərbaycanda millətimiz hər zaman qətlama məruz qalıbdır və zərər çəkiblər. Hətta ən son inqilabda Sulduzda olan hadisələri hər kəs bilir ki, Kürdistan Demokrat Partiyası orada nəcə silahlı mitingi keçirdikdən sonra milləti qırmağa başladı və millət orada nə qədər zərər çəkdi, nə müsibətlə o olayı atlata bildilər. İndi durum dəyişibdir və bu ittifaqlar hər zaman da düşə bilər. Onun üçün millət dərsi budur ki, məncə bizim yəni dərsimiz budur ki, özümüzü ən azından gəlib uşaqlarımızı evimizdən çıxardıb öldürməsinlər deyə özümüzü qorumaq üçün hazırlamalıyıq. Çox, bəli, çox gözəl. Salih bəy, mənim sizə olan suallarım bitdi. Əgər sizin demək istədiyiniz hər hansı bir məsələ varsa, bu mövzu ilə bağlı buyura bilərsiniz. Çox sağ olun. Yox, mövzu ilə bağlı mən fikir edirəm. Yetərincə danışmışam. Çox təşəkkür edirəm sizin üçün və hər kəs ki, bizim sözlərimizi eşidirlər. Və... Bəli. Salih bəy, mən də sizə təşəkkür edirəm televiziyamız adından və çox saylı tamaşaçılarımız adından ki, dəvətimizi qəbul edib gəldiniz və suallarımıza hər tərəfli cavab verdiniz. İstəkli tamaşaçılar, bir daha diqqətinizə çatdırıram ki, Azad TV-nin bugünkü qonağı hüquqşünas Salih bəy Kəmrani idi. Sabahki qonağımız isə Kərköklü, Əşrəf Kərköklü olacaq. Hollandiyadan qoşulacaq söhbətimizə. Əşrəf bəy, Hollandiya Türkmənləri Birliyi və Türkmən Öyrənci və Gənclər Birliyinin rəhbəridir. O, İraq Türkmən Cəhbəsinin bugünkü siyasi mövqeyi və Türkmən elinin siyasi təşkilatları, iç məsələlər və eyni zamanda bütövlükdə Türkmən elinin bugünkü vəziyyəti haqqında məlumat verəcək. İstəkli tamaşaçılar, proqramımızın sonuna çatdıq. Siz Azad TV-ni dinləyirsiniz. Azad TV Güney Azərbaycanın müstəqil televiziya kanalıdır. Yəni, sizlərdən hər birinizin söz deyə biləcəyi arzu və təkliflərinizi çox saylı tamaşaçılara çatdıra biləcəyiniz bir ekran informasiya vasitəsidir. Diqqətinizə görə təşəkkür edirik.